Bəzən çox sözün hansı nitq hissəsi olması testlərdə çətinlik yaradır. Yəni say, sifət yoxsa ədatdır. Bunu bilmək üçün biz əvvəldən bildiyimiz bir qaydadan istifadə edək. Yəni qaydaya görə çox sözü əgər isim və isimləşmiş sözlərdən əvvəl gələrdisə, bu zaman biz onu say kimi qəbul edirdik. Yəni əşyanın miqdarını bildirirdi. Amma hərəkət bildirən sözlərdən əvvəl gəlirdisə, biz o zaman onu miqdar zərfi kimi qəbul edirik. Yəni bunu tapmaq çox asandır. Amma bəzən isə bu formada sizin qarşınıza çıxa bilər. Mən bu məclisdə çoxlarını tanıyıram. Yəni çox sözü bir neçə şəkilçi qəbul edə bilər. İsmə aid cəm şəkilçisi, mənsubiyyət və hal şəkilçisini qəbul edib, amma morfoloji cəhətdən biz bunu yenə də say kimi qəbul etməliyik. Yəni kimi tanıyıram çoxlarını. Kimi sualına cavab versə də biz bilirik ki, say ismə aid şəkilçi qəbul edərək isimləşə bilər. Yəni biz bunu say kimi qəbul edirik. Bu cümlə bəzən qarşımıza bu formada da çıxa bilər. Məsələn, mənim sualım çoxdur. Sualım çoxdur. Və cümlənin sonunda gəlib, nə qədərdir sualına cavab verir. Amma nə qədər hissəsini qoruyub saxlayıb, yenə saydı. Sadəcə xəbərli şəkilçisini qəbul edərək xəbərli funksiyasında çıxış edib. Amma morfoloji cəhətdən biz bunu say kimi qəbul edirik. Bəs nə zaman biz bunu ədatla qarışdırmamaq üçün nələrə fikir verməliyik? İndi isə ona baxaq. Yəni, əgər çox sözü sifətin önündə gələrsə və müəyyən bir nəyinsə dərəcəsini artırırsa, o zaman biz onu ədat kimi qəbul edirik. Bəli, qüvvətləndirici ədat kimi. Və məsələn, burada cümlə qeyd edirəm, kitablar çox maraqlıdır. Kitablar çox maraqlıdır. Fikir verək. Maraqlıdır sözü əlbəttə ki, sifətdir. Maraqlı sifətidir. Necədir? O zaman çox sözü sifətin önündə gələrək dərəcə əlaməti daşıyır və biz bunu çoxaltma dərəcəsi kimi də qəbul edirik. Bu birinci qayda, yəni sifətin önündə gəlib çoxaltma dərəcəsi kimi qəbul edirik. Bunun ədat olmağını belə də yoxlaya bilərsiniz. Çox sözün lap, burada qeyd edirəm, lap sözü ilə, daha sözü ilə və olduqca sözü ilə əvəz edək, əgər qəbul etsə, deməli həqiqətən də çox sözü burada ədatdır. Lap maraqlıdır, daha maraqlıdır və olduqca maraqlıdır. Bu belə. Amma bir şey də yadda saxlayaq ki, yalnız sifətin önündə gələndə biz onu dərəcə kimi qəbul edirik. Əgər çox sözü ola bilər ki, zərfin, ola bilər ki, sayın da önündə gələr. Amma biz bunu artıq sadəcə qüvvətləndirici ədat kimi qəbul edirik. Məsələn, belə bir cümlə yazıram. O çox yaxşı oxuyur. Oxuyur. Məsələn, bu tipli cümlə ən çox çaşqınlıq yaradan cümlələrdən biridir. Nəyə görə? Burada yaxşı sözün görən şagirdlər deyəcək ki, çox sözü burada əlbəttə sifətin önündə gəlir və dərəcə əlaməti yaradıb. Hər iki halda onsuz da bu ədatdır. Amma sadəcə yaxşı sözü oxumaq feilinə aid olduğuna görə biz bunu zərf kimi qəbul edirik və zərfin önündə gələrsə sadəcə qüvvətləndirici bir ədat kimi qəbul edirik. Yəni çoxaltma dərəcəsi deyil. Məsələn, bir cümlə də verəcəm burada. Məsələn, deyə bilərik ki, uşaqların sayı çox azdır. Çox azdır. Burada biz az sözün say kimi qəbul edirik, nə qədərdir və sayın önündə gəldiyinə görə bu artıq yəni çoxaltma dərəcəsi olmadı, yenə də qüvvətləndirici ədat funksiyasında qaldı. Və bir məqam da qeyd edək ki, fikrimizi toplayaq. Deməli, çox sözü sayın, sifətin, zərfin önündə gələrsə, nəticə olaraq nə götürəcəyik bunu biz? Ədat kimi qəbul edirik. Və digər bir məqama da toxunmaq istəyirəm, çox sözlə bağlı. Bəzən cümlələrdə şagirdlər bu hissədə çox çaşırlar. Yəni, çoxluq
qalib gələcək. Belə bir cümlə versən. Burada çox sözü əlbəttə ki, saydır, sözün kökü yəni. Amma çox sayından çoxluq ismi yarandı. Və bu zaman biz bunu isim kimi qəbul edirik. Yəni kökü say olan isim. Və bir də sizin qarşınıza belə çıxa bilər. Məsələn, həyətdə uşaqlar çoxaldı. Yəni burada çoxaldı sözü, çoxdu sözün kökü, al isə çox sayından çoxalmaq fiili yaradan bir fiil şəkilçisidir. Yəni nəticə olaraq biz bunu artıq fiil kimi qəbul edirik. Kənardan sözün kökünü görüb çaşmaq lazım deyil. Yəni bu da bizim çox sözü ilə bağlı olan izahımızdır. Və heç bir testdə, tapşırıqda da çaşmamaq üçün bu izaha diqqətlə qulaq asmağınızı tövsiyə edirəm.